علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. Bir gün sizin de başınıza gelebilir. Sina Hürrem. O mənim deyil, başqasının idi. Söhbət eləməyin. Mən heç nə eləməmişəm. Bu da 50, buyurun. Çox sağ ol oğlum. Bu razılıq və barışıq ərizəsidir. Buyurun imzalayın. Çox sağ olun. Ürəyini tənhalığa öyrəşdir. Bil ki, tənhalıqdan böyük bəla yoxdur. Deyir, ey adı gözəl Yusifimiz, bizim aramıza xoş gəlmisən. Əşi, fikir verməsin, acan. Kəmərini bağla. Baş üstə, gözüm üstə. Bağla dedim. Ayda. Deyirəm, az qalmışdı ayağına düşün. Niyə? Ona elə yalvarırdım ki, görən olsaydı elə bilərdi ki, ondan borcuza dalmaq istəyirəm. Əlbəttə, özü də utanırdı. Özü də peşman oldu. Onlar üçün pul gətirən həmin adamla birgə bölməyə gedirdim. Yolda azı 10 dəfə zəng vurdu ki, çatmışam ya yox. 40 dəfə də bizdən üzr istədi. Get Muradinin dükanına. Muradinin yanına niyə? Gedeyim alatxanıya. Get Muradinin yanına. Bəyəm, sənə deməmişəm ki. Aha, deməmişəm. Bax, Muradi həftənin sonuna kimi haqq hesabını qaydasına salmağa söz verib. Yəni, yanına gedib dedim ki, bax, cənab Muradi, bizim 35 milyon pulumuz sənin əlindədir. Özün də bütün aləmə borcluysan. Dedi şərikinə, de ki, ay Seyid Peyğəmbər övladı, bu qədər dözmüsən, 2-3 həftədə vaxt ver. Ona görə də deyirəm, gedib onunla mübahisə eləməsən daha yaxşıdır. Qardaşı da sözləri ilə mənə bir təhər başı saldı ki, pulu geciksə də bizə faizini verəcək. Yox, mən ona dedim. Dedim ki, cənab Muradi, nə mən, nə də Sinan hala süfrəmizə faiz pul qatmırıq. Faiz haramdır, elə deyil? Bir dəfəlik pulu mənim hesabıma köçürdüm. Mən də sabah aparıb onun hesabına köçürdüm ki, gedib çətinliyini həll eləsin. Dedim, sən bu pulu düzəldib qaytarsan, elə bil ki, borc verirsən, əlimizdən tutursan, kömək eləyirsən. Xülasə, onunla elə danışdım ki, şənbə günü gəlib pulu götürərəm. Hələ qardaşı mənə bir söz də atdı, dedi ki, əgər indi öz puluna görə gəlmisənsə, gərək səninlə hesablaşaq. Əgər Sinanın istəyi ilə gəlmisənsə, qardaşıma borcu var. Dedim, biz şərikik. Dedi, sənin şəriklik payınla heç bir yara sağalmaz. Ged nəyin purun şirkətinə? Təsadüfən səhər sən polisdən zəng vuranda ona zəng vurdum. Demədim nə olub, amma ona başa saldım ki, çətinliyimiz var. Söz verdi ki, günortadan sonra 20 tümən köçürəcək. Həftənin axırına kimi də 30 tümən köçürəcək. Hamının vəziyyəti pisdir də. Hamının vəziyyəti pisdir. Kaş ki, mənim də bir dəstə qəbzim olardı. Bu qəbzlərin heç olmasa 4-də biri bizim boynumuza düşərdi. Əşi, sür də, sür. Gələ Sinacan, Ehsan deyir, sahib təhvil alsın. Nə olur? Nə qədərdir? 15.850. Üstünə 3.200 qoy, Firudininin parçalarının pulunu ver. Nədir Sinaga? Qaşqabağını elə tökmüsən ki, görən olsa elə bilər sənə 20 il iş veriblər. 2 saat həbsxanada olmuşsan, öz də hörmət izzətlə. Sənin üçün adi deyil? Adidir də. Nədir, pis dediyim? Yox, yox, yaxşı dedin, yaxşı dedin. Ümumiyyətlə, səninlə olduğum vaxtdan eynən mənim də bölmənin adı gələn kimi kürəyim tərləyir. Heç elə bil 4 il bundan əvvəl naharı şamı polis bölməsində yiyən mən deyildim.
Qəvami xanımla məni calaşdır. İndi necə? Necə yəni indi? Yox, Sina, indi daha adam olmuşam. Onda qaç ged ofisə. Maşını sat, pulunu da nağd elə. Hesaba 50 tümənli borca ver. Bir tümən parça üçün saxla. Qalanı da hesaba köçür. Nədir? Fikrin haradadır? Yox, heç nə olmayıb. Bilmirəm, ürəyim sıxılır. Ürəyinin sıxıntısını aparacaq. Hələlik. Allah qəbul eləsin. Amin inşallah. Allah qəbul eləsin. Sizinki də qəbul olsun. Bayrağın parıldayır. Ucalasan Seyid Sina. Salam cənab Muradi. Salam o ay üzünə. Qəbul olunsun. Allah qəbul eləsin. Qəmlisən? Nə olub? Nə? Sənin bir çətinliyin olanda bizə bir xəbər göndərə bilməzsən ki, sənin köməyinə gələk? Nə çətinliyi? Dostumuz 6 milyon tümənə görə həbs olunmalıdır. Axı bunu kim deyib? Kimliyi mühüm deyil. Mənə cavab ver. Dedim vəziyyətim pisdir. Gəlib nə deyəydim? Pisdir? Mən ki öz 35 milyon borcumu vaxtından 3 gün əvvəl ödəmişəm. Bu o deməkdir ki, vəziyyətim yaxşılaşıb. Hansı 35 milyon? Bələdiyyə işlərinin hesabları. Onu nə vaxt ödəmişsən? 10 gün əvvəl. Nəvidə vermişsən, hə? Hə, əlbəttə. 20 dənə nəyin purdan aldı, 35-ini də mən ona verdim. Firudindən də 5 min tümən əl borcu aldı. Elə də 60 min. Nəyə görə verdin? Sənin şərikindir. Məndən soruşursan nəyə görə vermişəm? Eyvay, eyvay. Eyvay. Qurban olaram, sağ ol. Mobil telefonuna cavab vermir. Ev telefonunu götürmür. 3 gündür bazarın canına düşüb pul yığır. Hələ bundan əlavə cəmaatdan sənin adına borc da alıb. Bilirsən nə üçün o 5 tümənlik borcunun əli ilə səni həbs elətdirib? Ona görə ki, səni bəhanə eləyib pulların dalına keçsin. Bunu özündən deyirsən? O özü mənə dedi ki, gün ortadan sonraya qədər səni polisdə saxladacaqdı. Amma əgər sənin üçün yaxasını belə cırmağa hazır olan 4-5 dost tanışından qorxmasaydı, axşama kimi nədir? Gecəni də bölmədə yatmalı olacaqdın. Qorxdu bizlərdən biri başa düşər, onu ifşa eləyər. Mən gedib polisə şikayət yazıram. Sən də gəl imzala. Qoy axtarsınlar ki, sabah oturub saqqalımıza gülməsin. Kimdən şikayət? Özümdən? Ay dədə.
Nəvid. Nəvid ağa. Sən mənim cəddimə inanırsan. Elə iş görmə ki, sonra peşman olasan. Salam. Salam aleykum. Necəsən? Yaxşıyam. Tanımadın? Yox. Biraz fikirləş. Hə. Yox. Çox sağ ol, ay kişi. Çox mərifətsizsən. Mən bugün üzr istəyirəm. Çox fikirliyəm. Allah pis gün göstərməsin. Nəyə görə? Bir Allah bəndəsi məni incidib. Yaxşı. Danış görüm, nə məsələdir? Ticarətdir də. Heç nəyə məlum deyil. Biri ilə hesab kitabım qarışıb. Kimdir o? Şərikim. Şikayət eləmsən? Hə. De görüm, şikayət eləməyin qaydasını bilirsən. Səni borclu çıxartmaz ki. İşini bilən birinə tapşırmışam. Pis oldu ki. Bəli. De görüm, evin qalan pulunu necə ödəyəcəksən? Zəhmət çəkib özünü təqdim eləyə bilərsiniz? Sən hələ də məni tanımamsan? Yox. Mən Məcidəm. Məcid Qiyasi. Əşi, Şəhid Fəqihi orta məktəbindən. Mən, sən, Mühib Tahiri. Mühib yadımdadır. Yenə də yadına düşmədi? Bəzi vaxtlarda adamın yadına çox şeylər düşməməlidir. Düz deyirsən. Ən azı səni 20 dəfə döymüşəm axı, Sina. Bir dəfə başını su borusuna vurub yardığım yadındadır. İndi nə iş görürsən? Şər axtarıram. Sənə yaraşmır. Necə yəni? Bilirsən, axşər adamlar bu cür lotuya, qoçuya bənziyirlər. Kiminli şər adamlar bu cürdülər? Bizim stilimiz fərqlidir. Dərəcən neçəyədir ki? 50 tümənlə başlayır. Bərəkallah. İşin düzdür. Nökərinəm. Sən hələ də cəmaatın uşaqlarının başını su borusuna çırpırsan? Daha yox. İndi uşaqların atasının başını çırpıram. Sən mənim ev məsələmi hardan bilirsən? Hal-hazırda mən bütün o binanın vəkiliyəm. Bütün kimin? Bütün o binaların. İmumi vəkili, həm də imumi müdiri. Müdir. Bəs cənab Mərdani necə? O mühəndisin pulunu yedi, sonra da əkildi. Yəni sən indi Mərdaninin yerində oturmusan? Yox. Mən indi mühəndisin şərikiyəm. Bütün alıcıların qəbzini geri qaytarmışam. Sizin adınız da siyahıda idi. 3 dəfə kredi gecikdirmişsiniz. 3 dənə 12 tümən 36 tümən olur. 4 aylıq faizlə hesablamaq istəsən 106. Təxminən 446.040 olar. Nədir? Gülürsən? Heç nə. O vaxtlar yadıma düşür. Hə, heyf o günlərdən. Əcəb dövran idi. Yadındadır, bir dəfə səni vurmuşdum deyə gedib ananı gətirmişdim. Yox. Niyə? Yadımdadır. Gətirmişdin. Axı o vaxtlar ana uşağı idin. Bura bax, hələ də ana uşağısan? Yox. Yenə əgər indi başını bu stola vursam, gedib ananı gətirməzsən? Anam rəhmətə gedib.
Allah rəhmət eləsin. Allah sizin dölənlərinizə rəhmət eləsin. Məcid, Məcid Qiyasi. Balaca Məcid. Yadındadır? Yadındadır, dişimi sındırmışdın. Çox istəyirdim ki, səni küçədə tutum, o qədər döyüm, vurum, vurum ki, qan qusasın. Anam qoymadı. Kəş ki, vuraydım, hə? Niyə gəlib kreditini vermirsən? Kredit? Baş üstə. Amma hardan bilim ki, sən mühəndisin vəkilisən? Hayda. Buyur. Hamısının qəbzini geri qaytarmışam. Adını siyahıda görəndə şübhələndim ki, həmin keçmiş sinif yoldaşım Sina Xürrəm ola bilər. Ona görə də dedim, gəlim səni görüm. Əgər özüdürsə, görmüş olaram. Amma o deyilsə, sabah səhər tezdən qəbzini geri qaytararam. Gördün ki, mənim də vəziyyətimi bilirsən. Biraz vaxt ver, bütün qəbzlərini həll eləyərəm. Yaxşı, oldu. Onda sabah səhərə kimi möhlət verirəm. O da ki, keçmiş sinif yoldaşım olduğun üçün. Sabah səhərə? Nədir, azdır? Sən yenə zarafat edirsən? Yaxşı, görüm. Onda sabah gün ortaya kimi. Məcid ağa, dediyim bu kreditlərin pulunu şərikimə vermişdim ki, köçürsün, amma köçürməyib. Neyniyim? Mənim indi bütün hesablarım qarışıb. Tutaq ki, bütün hesab kitabın alt üst olub. Sənə bir nəfər kələk gəlib deyə, sən də başqa birinə kələk gəlməlisən, hə? Belə də deyil. O hələ də şərikimdir. Sina. Sabah səhərə kimi gedib pulunu verərsən. Bacarmaram. Bu daha öz problemindir. Mənə möhlət ver. Nə? Dedim, mənə fürsət ver. Fürsət? Aha. Məyər sən bilirsən ki, fürsət nə deməkdir? Siz heç mənə fürsət verdiniz ki? Anan ayağını bir başmağa diriyib, mən o məktəbdən çıxartdırana qədər hər gün müdirin otağının qapısında idi. Başa düşürsən də. Sonrasını da qoy sənə deyim. O məktəbdən çıxarılandan sonra heç bir məktəb məni qəbul eləmədi. Bu məktəbin, o məktəbin qapısında varı qaldım. Axır ki, xəzanə tərəfdə adımı bir məktəbə yazdılar. Səhər 6-da çıxırdım, 8-də ora çatırdım. O vaxtdan mənim şəraitim dəyişdi. Bütün taleyim dəyişildi. O dərs oxuyan şeytan uşaq, tənbəl, özü də baş yiyən uşağa çevrildi. Başa düşürsən nə deyirəm? Adını o borcuların siyahısında görəndə, bura çatana kimi min dəfə Allah Allah elədim ki, özün olasan. Sabaha kimi bütün pulları verdim, verdin. Yox, əgər verməsən, səni həbs elətdirəcəm. Abırını da ətəyinə bükəcəm. Heyif? Xanım, heyif mənim ata-anamla sənin rəhmətli yanan idi ki, ölüb getdilər, xilas oldular. Bu şeylər heyif deyil ki. Bilirsən, xanım, yadigar şeylər adamın əl-qolunu bağlayır. Biz gərək bizim üçün əl-qolumuzu bağlayan hər şeyi özümüzdən uzaqlaşdıraq. Biz ki, hər şeyi satmışıq, bunu da satarıq. Buyurun. Hə, bir sözlə, bizim nəyimiz varsa pula çevirməliyik. Sara xanım, pul, pul gətirər. Bəs nəyə görə mən səhərdən axşamacan it kimi canım çıxa-çıxa oradan ora, buradan bura qaçıram? Çünki əlim boşdur. Əlim boşdur. Adamın əli boş olanda qara qəpi də qazana bilməz. Ağıllı da olsan, zirək də olsan. Belədir, mayasız alınmır. Xülasə xanım, bu dünyada əgər cibin dolu olmasa, heç kəs səni adam saymaz. Buyurun. Ah.
adım şərikdir. Amma nə qazanırıqsa, təkcə altıda biri mənimdir. Mənim payımın yarısını da götürüb verir avadanlıqların kreditinə. Deyir, yaxşıdır da, qalıb sənin üçün sərmayə olacaq. Əşi, mən bu sərmayəni istəmirəm. Mənim həyatımın ən yaxşı günləri elə indidir də. Onu da ki, əldən verirəm. Bəli, Sarı xanım. Bu günlərdə pulun olsa, bütün şəxsiyyətli adamlar yolundan çəkilirlər. Sənə hörmət edirlər, qarşında iki qat əylirlər. İstəyirsən oğurluq elə, qatil ol, adam öldür. Mühüm deyil. Amma onların haqqı vaxtında çatsın. Hə, qalanı düzələr. Bilirsən, yəni indi pulla dünyanı almaq olar. Bax, bunlar hamısı pulludular, varlıdırlar. Yeyin, yeyin, nuş olsun. Nuşu canınız. İndi pulun varsa gözəlsən, pulsuzsan çirkinsən. İndi sənə deyərəm necəsən, pulun varsa bahalı çərəz yiyirsən. Pulun yoxdur, boş noxud. Bahalı çərəz canına gedər, ucuz noxudun içindən daş çıxar. Sonra da vurub dişini qırar. Bağışlayın, atacan. Sizcə ümumiyyətlə, elm daha yaxşıdır, yoxsa sərvət? Hər ikisi. Bəli, əlbəttə hər ikisi. Biz bilmək istəyirik ki, hansı daha yaxşıdır? Hər ikisi yaxşıdır, amma hər ikisinin də şərti var. Bəs o şərt nə deyilə? Əgər hər ikisi ilə yanaşı, insanlıq, şərafət... Bağışlayın, müəllim. Tənəffüs zəngi vuruldu. Biz riyaziyyat dərsinə getmək istəyirdik, səhvən maarif dərsinə gəlmişik. İcazənizlə. Sən mənim canım, onun simasını, geyimini gördün. Buyur, məsələn, bir ömür boyu şərafətlə yaşayıb. Quzu balası kimi. Sabah yıxılıb ölsə şişəcək. Onda yazıq ailəsi gərək ona 2 metrə də əlavə kəfən alsınlar. Yəni belədir də, buyur. Silkələsən cibindən bir qara qəpik də düşməz. Hə, buradır. Gedək içəri. Yaxşı, tutaq ki, bir 10-20 tümən düzəldib bu yaramaz adama verdik ki, səndən əl çəksin. Bəs qalan borç sahiblərini nəyəcəksən? Eşitsələr ki, Nəvid səni aldadıb, sabah hamısı burada növbəyə düzüləcəklər. Bazarın mərifətli uşaqları mənə vaxt verərlər. Sənə o zaman vaxt verərdilər ki, cibinin dolu olduğunu bilərdilər. İntası indi sənin pulların cəmaatın əlindədir. Elə bir oğrunun əlindədir ki, aradan çıxıb. Kim gəlib iflasa uğramış bir adama vaxt verər, hə? Mənə nə inəyəcəklər ki? Həbs elətdirəcəklər? Başqaları ilə elədiklərini. Tacirlər əvvəlcə birbaşa sap və parçalarının dalıca gələcəklər. O birilər rəng və ləvazimatları, yarısı da maşınını, avadanlıqlarını aparacaq. Yerdə qalanlara isə taxta və bayraqlar çatacaq. Sonra da emalatxananı tamamilə silib süpürəcəklər. Sonra da sənin mülkünü hərraca qoyacaqlar ki, qalan borclarını alsınlar. Bunu sənə ona görə deyirəm ki, yadında olsun. Bu cəmaat müflis olmuş adama etibar eləmir. Bəli. Bəli, mən müflis olmuşam. Həm müflisəm, həm də yorğunam. Bir müddət burdan uzaqlaş. Telefonla vəziyyəti onlara de. Deyək ki, pullarını sonra verəcəksən. Hə, evin qapısına gəlib biabırçılıq edənlər. Get rayona. Qoy biraz sular durulsun, sonra qaydarsan. Yəni ki, rüsvayçılıqdan qorxduğum üçün qaçın? Bu qaçmaq deyil, geri çəkilirsən. Özü də mən. Sinacan, sən bu vəziyyətinlə mənim yarım qədər də deyilsən. Hə. Əlbəttə, məndəkinin yarısı qədər də olsa, Sina Xürrəm özü bir aləmdir.
Bilmək istəyirəm, sən nə səhv, nə xəta eləmisən ki, başına bu bəla gəlib. Birincisi, elə bir cavanın əlini tutdun ki, gərək tutmayaydın. İndiki dövrdə kim sənə gəlib batıram desə, ona elə təpik vurmaq lazımdır ki, daha çox batsın. Çünki həmin biçare sabah özünə gəlsə, Nəvidin səninlə elədiyi kimi rəftar eləyəcək. Bəlkə də mən günahkar olmuşam, hacı. Yəni, bəlkə də sən olmuşsan. Yəni, bəlkə hamımız olmuşuq. Bir halda ki, baxışımızda olmalı olan mərifətimiz qəbz və vəksildədir. Səncə mən nəyə axtarıram? 35 ildir çalışıram, 40 ildir özümü oda közə vururam. Əldə mal satmaqdan tutmuş, bazarda o baş bu başa qaçmağa kimi. Hər şey eləmişəm ki, cəmaatın əlimdəki halal pulu şərikimin əlinə çatsın. O hələ də şərikimdir. İstəmirəm bu pul çirklənsin, 40 illik həyatımın səmərəsi çirklənsin. Pul çirklənəndə əl bə əl hamını çirkləndirir, hamını xəstələndirir, hacı. O pul axırda yenə bazara qayıdacaq. İstəmirəm mənim cibim çirklənsin. Mən yorğunam, hacı. Qoy hamı bilsin. Qoy hamı bilsin ki, mən bir şərikimin dalında durmuşam. Qoy bilsinlər ki, mən yandım, yıxıldım, amma qaçmadım. Ümumiyyətlə, baxışınız da antikdir. Bəh-bəh, adam həqiqətən ləzzət alır. Yəni, sən işini bilən adamla arış-veriş eləyəndə arxain olursan. Sarıcan, adam gərək işinin vurğunu olsun. Adam işini sevməlidir, işinin xırdalıqlarını bilməlidir. Düz demirəm? Bəli. Qutardı getdi. İndi siz bildiniz də bu əslidir, hə? Bəli, bildim. Aha. Sara xanım, atanız burada nə deyərdi? Zərin qədrini zərgər bilər, misin də qədrini misgər. Aha, belə. Sizin peşəniz nədir? Bayraq, cənab. Yəni, mən bayraq işinə baxıram əslində. Razısan? Yox, cənab, razı nədir? Əgər siz razısınız da, mən də razıyam. Siz razısınız? Şükür, Allaha şükür razıyam. Bəli, Allaha şükür, o öz yerində. Amma adamın öz razılığı da şərtdir də. Nəvid, bilirəm, qulaq asırsan. Mən də günahkaram. Hə, gərək fikrimi toplayıb sənə çatan puldan razı qalıb qalmadığını öyrənərdim. Əgər müdaxilə eləmədimsə, ya nəsə demədimsə, vecim olmadığını düşünmə. İstəyirdim iş öyrənəsən, bünövrəm möhkəmlənsin. Sonra sərmayəni artırasan. Nəvid, elə bilirsən dünya böyüdür? Yox, sən düşündüyündən də kiçikdir. Mən həmişə sənin yanındayam. Hələ də şərikinəm. Sənin olmayan qardaşın kimi, Nəvid. Xəcalət çək, Nəvid. Mənə zəng elə. Deyirəm, heç mənə yaraşır ki, Sina zəng vurub bütün bu sözləri deyib yalvarsın. Yox. O pulundan nigarandı. O puluna görə yalvarır da. Qısası, bura qədər gəlmişik. Yolun ortasında dayana bilmərik. Gərək irəli gedək, görək nə olur. Bax, Sara xanım, sənin pulun olsun, hə? Yaxşı. Get xəstəxanaya, ölünün üstünə qoy. İnan ki, onu dirildərlər. Pulun olsun, get banka. Qarşında iki qat əylərlər. Pulun olsun, get balaban al. Get, du-du-du-du-du. Harada ürəyin istəyir, otur çal. Kimin nə hünəri var ki, bir söz desin? Çox tərəddüddəyəm, Nəvid. Bugün səhər ev əşyalarımızı satana kimi, inan ki, çox xoşhal idim. Əsla sənə bir söz deməmişdim. Sinanın pulları ilə gəldiyim vaxtdan mənim ürəyim çox narahatdır. Yaxşı, indi nə eləyək? Nə eləyək? Bütün planları sən cızmısan. Sən ayağıma düşüb dedin ki, Sara, elə olacaq, belə olacaq. Mən ki, əvvəldən sənə demişdim, eləmə. Daha mən də 6 aydır ki, yuxuda pul görürəm. Gördün? Gördün? Saracan, sən mənim arxamda dağ kimi dayamalısan. Biz indi yolun ortasındayıq. Bizim geriyə yolumuz yoxdur. Yoxdur da. Bunu tut, yorulmuşam. Ayda.
Məndən elə danışırsan ki, elə bil ki, mən anası ölmüş, uşaqlıqdan oğru fırıldaqçı olmuşam. Yox, Sara xanım, yox. Mən elə həmin nəvidəm. Sina kimlər bu cür olmağıma səbəb olublar. Öz-özümə fikirləşirdim ki, şərik olaram, mən də adamlara qoşularam, vəziyyətim daha da yaxşı olar. Bəs hanı? Hanı? Deyəsən, yoxdur. Maşının sənədləri üstünüzdədir? Bəli, bəli. Buyurun. Ayda. Bu da necə dəqiqliklə yoxlayır. Zəhmət olmasa şəxsiyyət vəsiqənizi. Şəxsiyyət vəsiqəsi? Şəxsiyyət vəsiqəsi... Sənin şəxsiyyət vəsiqən var? Yox. Al, qardaş. Bu da şəxsiyyət vəsiqəsi. Maşının sənədi adına deyil. Ayda. Hələ adıma keçməyib, amma keçəcək. Gələk özü gəlsin, əmi qurban. Ged arxada saxla. Necə yəni? Özü gəlməlidir, qardaşım. Yəni, heç bir yolu yoxdur. Qanunu budur, Məşədi. Qanunu budur. Bilirəm, qanunu budur. Deyirəm, heç bir başqa yolu yoxdur. Axtar, gör, qəbzarda salmışsan. Ged arxıya, qocamağa keçsin. Əşi, biraz sən də axtar da. Nə cürdür? Dayanacaq qəbzi. Dayanacağın qəbzidir də. Heç vaxt görməmsən. Axı, əziz dost, bizim üzümüz oğrulara oxşayır. Mən məhər elə söz demişəm. Sən deyəndə ki, maşının sahibi gəlsin, elə o deməkdir də. Dedim ki, qanun deyir. Qanun deyir. Əşi, maşının sahibi ümumiyyətlə Tehranda deyil. Qalx yuxarı mərtəbəyə, binanın müdürünün yanına. Gör işini yoluna qoya bilərsən ya yox. Siz özünüz işimizi düzəldin də, nə olar bəyən? Əgər bacarsaydım, nökərim dolardım, oğlum. Amma olmaz. Olmaz? Əgər istəsən necə? İstəsən... Yox, olmaz. Yaxşı. Yaxşı. Yox, bu adam yol vermir. Sən deyirdin axı pulumuz olsa... Əşi, bir sözdür dedim də. Axı, əllə açılası düyünü niyə dişimizlə açaq? Hələ qoy rəisin yanına gedim. Əgər alınmasa aşağı gəlib ona bir şey verib gedərik də. Əgər alınmasa? Alınar xanım, alınar Sara xanım. Hər adamın bir qiyməti var. Ged onu al görüm. Düş, düş gedək. Daha mən niyə gəlim? Niyə gəlməyəsən? Ayağım ağrıyır. Gəl gedək də, bəhanə gətirmə xanım. Görər ailəyik, tez buraxar. Düş. Nəvid, bu sonuncu dəfədir ki, sənə zəng vururam. Yaxşı qulaq as gör nə deyirəm. Nəvid, qayıt. Yaşının sayı qədər ili bütün sərmayəmizdə sənə şərikəm.
Məndən nə qədər mal aparmısansa borc olsun. Böyüməyim və qanadlanmağın üçün borc. Amma bir dəfə belə, hətta bir dəfə belə elə düşünmə ki, məni aldatmısan. Elə bilmə ki, mən malımı itirmişəm. Dünya malı bir şey deyil, Nəvid. Mən canımı nüfuzuma qurban verərəm. Nə vaxt istəsən qayıt. Amma qayıt. Bura bağlıdır axı. Yaxşı. Qardaş, bağışlayın. Müdürün ofisi hansı tərəfdədir? Müdür gedib, nə işin vardı? Heç əşi, dayanacağın qəbzini itirmişəm, maşınımı bayrə çıxarmağa qoymurlar. Müdür yoxdur, amma fasadın sahibi buradadır. Hə, bizi qəbul edər? Necə məyər? Heç nə əşi, dedin hardadır? Ofisi bunun arxasındadır. Bu ki, həmin liftdə gördüyümüzdür. Bu ticarət mərkəzinin sahibidir. Hə, elə odur. Salam. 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 Bağışlayın hacı. Mən maşının qəbzini itirmişəm. Bu gözətçi də maşını çıxarmağa qoymur. Siz deyin görüm, tənəffüs vaxtı yaxşı keçdi? Bəli, çox sağ olun. Axır ki, riyaziyyat sinifini tapdınız. Hacı, məni məzəmmət eləməyin. Siz gedin maşının sənədlərini gətirin. Məncə problem yaranmaz. Axı, problem elə burdadır. Maşının sənədləri mənim adıma deyil. Yaxşı, onda deyin sahibi gəlsin. Axı, o da Tehranda deyil. Öz canım üçün o məndən bayaqkinin heyfini çıxdı. Heç adamın inanmağı gəlmir ki, o bu qədər imkanlıdır. Vay, əgər mən bilsəydim ki, o buranın sahibidir, onun əlini ayağını öpərdim. Belədir də, sənin problemin ondadır ki, adamları zahirinə görə qiymətləndirirsən. Çıxış üçün qəbz aldın? Bəli, qardaş. Al, Məşədi. Əgər pul vermək istəyirdinsə, yuxarıda verərdin. Fikirləşdim ki, sən daha vacibsən. Üz gözümdən belə görünür? Həm üz gözüm belə göstərir, həm də məqamın. Əgər xanının yanında olmasaydı, sənlə necə danışacağını bilərdim. Get sahibinə de ki, gəlsin maşını çıxarsın. Azdır, biraz daha oturaram. Nəvid, demə, bəlkə xoşu gəlmir. Sənə göstərmək istəyirəm ki, hər bir adamın öz qiyməti var. Alay kişi, buyur. Daha niyə əsəbləşirsən ki, qoy cibinə. Deyəsən, başa düşmək istəmirsən, mən nə deyirəm. Mənim qardaşım, mən çox kasıbam, olduqca kasıb. Amma sənin gördüyün bu iş mənim üçün min söyüşdən də pisdir. Doğrudan? Bax, bu cür əsəbləşsən, təzgin yuxarı qalxar, ha? Maşallah, yaman da naz eləyirsən. Al, götür görəm. Nurşu canım. Ged işinin dalınca. Nəvid, bəsdir, Nəvid! Mərkəz, mərkəz, müttəhim tutuldu, mərkəzə qayıdırım. Buyurun, buyurun, əyləşin. Fikirləşdiyin kimi deyil. Gedirəm də. Yorulmayasız, cənab leytenant. Deyirəm, əgər imkan varsa,
Məni elə dört yolda düşürün. Allah xeyrim versin. Necə? Hamısını dollar eləmişdin? Cavab ver. Onda xəcalət çəkməliydin, amma çəkmədin. Düzdür. 4 milyonluq qəbz də var idi. Zəhmət olmasa bunu imzalayın. Fırıldaqçılığına görə bir nəfər səndən şikayət eləmişdi. Bu cənab razılıq aldı. Birini döydüyün üçün də şikayət var idi. Ondan da bu cənab razılıq aldı. Məmurlara rüşvət vermək istəyirdin ki, səni buraxsınlar? İlahi şükür. Axırı yaxşı qurtardı. Bilirsən o dayanacağın qəbzi hardaydı Sina? Hardaydı? Burada. Bu Quranın arasında. İlahi kərəminə şükür. Allahu Ekber.